Əgər sizin telefonunuza tez-tez təhdidlə dolu mesaj gəlirsə, tez-tez iş yerinizdə yaxud evinizin girişində narahat edilirsinizsə, polisə müraciət edə bilərsiniz. Ədliyyə Nazirliyi tərəfindən hazırlanmış və parlamentə təqdim olunacaq yeni qanun layihəsinə əsasən qeyri-qanuni müşahidə və izləmə cinayət hesabı olunur. Qanun layihəsində qeyd olunduğu kimi belə hərəkətlərə yol verənləri 2 il azadlıqdan məhrum olma cəzası gözləyir. Ədliyyə Nazirliyinin hazırladığı qanun layihəsi Gürcüstanda qadın hüquqlarının qorunmasına, Gürcüstan qanunvericiliyinin Avropa standartları ilə uyğunlaşdırılmasına riayət edir. İlk öncə qadını təhdid edən qorxudan mesajlar vasitəsilə, elektron poçtu ilə qadının ünvanına təhdiddən bəhs edən məktub göndərənlər qanun çərçivəsində 2 il müddətinə məhbusluq həyatı yaşayacaqlar. Bu mövzu cəmiyyətdə rezonansa səbəb oldu. Niyə yalnız qadınların hüquqlarının qorunduğunu dedilər? Bilirsiniz, həyat təcrübə göstərir ki, əksər hallarda qadınlara təhdid dolu mesajlar, məktublar, zənglər gəlir. Hətta qadınların keçmiş həyat yoldaşları onları zənglərlə qorxudur, təhdid edirlər. Qadın polisə müraciət edərsə, polis yalnız qarşı tərəfi xəbərdarlıq etməklə öz borcunu yerinə yetirmiş olur. Amma indi yeni qanun layihəsini parlament təsdiqləyərsə, bu qanunvericilik əsasında polis xanımların şikayəti əsasında belə təhdid edən kişiləri 2 il həbs həyatı ilə cəzalandıracaq. Sözü gedən qanun layihəsini Marneuli sakinləri də müsbət qarşılayırlar. Qanun layihəsinin həm qadın, həm də kişi hüquqlarını qorumasına baxmayaraq, vətəndaşlar hesab edirlər ki, əsasən qadınlar özlərini təhlükəsiz hiss edə biləcəklər. Qadınlar kişilərin təhdidlərindən qorunmuş olacaqlar. Onları risk eləyib heç kim təhdid etməyəcək. Mən bu qanun layihəsinin səmərəli olduğunu düşünürəm. Qadınlar çox sevinəcəklər. Əsas odur ki, bu qanun qüvvəyə minsin.